Deməli, lokal komitə şəbəkələrində, ümumiyyətlə şəbəkənin ən önəmli xüsusiyyətlərindən biri onun sürətidir. Ki, lokal komitə şəbəkələrinin sürət həddən artıq böyük olur. İndi burada məsələ nə ibarətdir? Sürət vahidi nədir? Biz bunu deyək sizlə. Sürət vahidi bit böl saniyədir. Yəni, vahid zamanda ötürülən informasiya miqdarının ölçüsü, demək, sürəti xarakterizə edir. Yəni, informasiya miqdarının vahid zaman olan nisbəti sürət cəmiyyətini xarakterizə etmiş olur. Necə ki, biz demişik, metr böl saniyə bu sürət vahididir. Vahid zamanda gedilən yol. Burada vahid zamanda ötürülən informasiya miqdarı sürəti xarakterizə etmiş olur. Bundan başqa, praktikada istifadə olunan digər sürət vahidləri də var. Məsələn, kilobit böl saniyə. Məsələn, megabit böl saniyə. Məlum məsələdir ki, saniyə burada zaman vahididir, burası öz yerində. Onda biz belə başa düşürük ki, buradakı yaddaş vahidi kilobit və megabitdir. Yəni, daha doğrusu kilobitin və megabitin nə olduğunu sizinlə aydınlaşdırmalıyıq. Çünki biz sizinlə kilobayt demişik, megabayt demişik, amma kilobit və yaxud da megabit dememişik. İndi gəlin bu aydınlaşdıraq ki, kilobit nəyə bərabərdir, megabit nəyə bərabərdir. Bunun üçün yenə də kilobaytdan üzərindən gələk. Bir kilobaytımız 2 üstü 13 bitə bərabərdir. Biz bunu səndən qeyd eləmişik. Burada 2 üstü 13-ü biz necə alırıq? Kilo sözünün mənası 2 üstü 10 deməkdir. Baytın mənası isə, yəni baytı bitə kessəm 2 üstü 3 bit deməkdir. Onda olur 2 üstü 13 bit. Və yaxud da megabayt. Megabayt bizdə 223 bitə bərabərdir. Çünki mega özü 2 üstü 20 deməkdir. Byte isə 2 üstü 3 deməkdir. Vursam olacaq 2 üstü 23 bit. İndi mən kilobayt demirəm, kilobit deyirəm. Bunu biz bitə keçmiş olsaq, kilonun yerinə yenə qoyuram 2 üstü 10. Bit deyirə bitdi. Aparıb yazıram yanına. Onda belə çıxır ki, 1 kilobitimiz 2 üstü 10 bitə bərabərdir. Və yaxud da megabit. Bu da nəyə bərabər olacaq? Mega 2 üstü 20 dedik. Bitlərə bitdi də yazırsan yanına. Onda bir megabitimiz 2 üstü 20 bitə bərabər olacaq. Kim başa düşmədi? Yox, əgər başa düşdüksə, onda bundan sonra bu hissələrə pozdum. Bax, bizdə konkret yadımızda qalacaq məsələlər nədir? 1 kilobit bərabərdir 2 üstü 10 bit. 1 megabit bərabərdir 2 üstü 20 bitə. Məlum məsələdir, gigabit olsa 2 üstü 30, terabit olsa 2 üstü 40. Məsələ həllərində əsas bizə kilobit və megabit lazım olacağına görə mən bu ikisini qeyd elədim. Yəni, bundan sonra bax, bu demək vahidlər də əzbərdir. İndi mən istəsəm ki, kilobaytı kilobitlə ifadə edeyim. Bunu necə eləyək? Yəni, sualım budur. 1 kilobayt neçə kilobitə bərabərdir. Bunu tapmaq üçün kilobaytı bölək kilobitə. Ən rahat forması əslində budur. Kiloları at, baytı bitə bölsün, eləyəcək 8. Yəni bizdə 1 kilobayt 8 kilobitə bərabər olacaq. Və yaxud sən belə yazaq. 1 kilobaytımız 2 üstü 13 bitdir. Bunu biz bilirik. Və sizlə qeyd etdik ki, 1 kilobitimiz 2 üstü 10 bitdir. Məlum məsələdir ki, 2 üstü 13-ü 2 üstü 10-a bölsən qalacaq 8. Başqa sözlə 1 kilobaytımız 8 kilobitə bərabər olmuş olacaq. Və yaxud da 1 megabaytımız neçə megabitə bərabərdir? Niyə də? Bax, bu da neçə megabit olduğunu təyin etmək üçün o megabaytı bölürəm megabitə. Megaları at buradan, 220-dir. Baytı bitə bölsən 8. Apar yazı yerinə. Və yaxud da belə yazmaq olar. Megabayt 223 bit deməkdir. Megabit 220 bit deməkdir. Bölsən yenə neçə tapacaqsan? 8. Onda digər iki formulda qeyd edirəm. Bizim 1 kilobaytımız 8 kilobitə bərabərdir. Bizim 1 megabaytımız 8 megabitə bərabərdir. Bunlar da bundan sonra əzbər. Əgər başa düşülməyən yer varsa, deyin bir daha da izah edeyim. Yox, əgər başa düşmüşüksə, indi açaq kitabdan lokal komitə şəbəkələrində olan bəzi məsələ nümunələrinə sizlərlə birlikdə baxaq. Mən də buradan açım mövzunu. Bir dəqiqə.
Deməli, test kitabı, o bizdə olmalıdır 12-ci mövzu və bəli. Burada baxın, bizdə bəzi məsələ həlləri var, gəlin baxaq. Demək, məsələ həllərində, bu sürətlə bağlı olan məsələ həllərində biz sizlərlə istifadə edəcək sürəti düsturundan. Yəni, belə bir düsturdan istifadə edəcəyik, yaddaş bərabərdir, sürət vurulsun zaman. Düsturu mən birbaşa yazdım. Sən bilirsən ki, biz həmişə səndən düstur çıxardanda əvvəlcə bir nümunə deyirik, sonra o nümunəyə əsasən bir yerdə çıxardırıq formunu. Bunu niyə birbaşa yazıram? Çünki bu formul bizə məktəb kursundan tanışdır. Gedilən yol tapmaq üçün sürəti zamana vurmaq lazımdır. Məncə bu formulda heç bir problem yoxdur. Burada həmən şeydir. Sürəti zamana vurub yaddaş tapacaq. Çünki buradakı sürət vahid zamanda ötürülən informasiya miqdarını xarakterizə eləyir. Elədir. Bunu belə yazım, rahat görə bilək. Vahid zamanda ötürülən informasiya miqdarını xarakterizə eləyir. Zaman isə saniyə ilə xarakterizə olunur. İxtisar yəsə qalacaq bit, yəni nə? Yaddaş vahidini. Bura bit olmasın, kilobit olsun, yenə də yaddaş. Kilobayt olsun, yenə də yaddaş vahidi olmuş olacaq. Ona görə də biz məsələlərdə bu düsturdan sizinlə istifadə edəcəyik. İndi elə başlayacaq 73-cü sualdan. Verilənlərin ötürülmə sürəti 80 kilobit böl saniyə olan sürətimiz 80 kilobit böl saniyəyə bərabərdir. Modemin köməkliyi ilə 18 saniyə ərzində T bərabərdir 18 saniyəyə. Göndərilən failin həcmi neçə kilobayt, fikir ver, kilobayt olar. Demək, bizdən yaddaşı soruşur, amma diqqətli olasan nə ilə soruşur kilobaytla. Əvvəlcə biz yaddaşın düsturunu yazırıq. Yaddaş bərabərdir sürət vurulsun zaman, o da bərabərdir 80 kilobit böl saniyə vurulsun 18 saniyə. Ki biz qeyd edirdik ki, kilobitlə tapdıq, amma kilobaytla silir bizdən. Yadımıza salırıq formulu. Bizim 1 kilobaytımız bərabərdir 8 kilobitə. Demək, biz kilobitdən kilobayta keçmək üçün kiçikdən bölürük. Bölməliyik 8-də. Yəni, hər tərəfi 8-də bölsən, onda 1 kilobitin 8-də 1 kilobayt olduğunu başa düşərik. Yəni, burada verilən cavabı 8-də bölmək lazımdır. 80 vurulsun 18, bölünsün 8. Da 8-də bölmüşəmsə, daha nə yazıram? Kilobayt. Məlum məsələ ki, burada saniyələr ixtisar gedir də. 8-lə 80 getdi, qaldı 10, onu 18-də vursam, 180 kilobayt bizim yaddaşımız olacaq. Sual varsa buyur. Yoxdursa skrin elə bunu davam eləyək. Bir iki nümunə də yenə göstərəcəm. Baxaq sizlərlə. Məsələn, 77-ci suala baxaq. Burada faiz də var. Ona görə diqqətli olaq. Şəbəkə ilə ötürülməzdən əvvəl verilənlər elə kodlaşdırılır ki, informasiyanın həcmi 25% artır. Deməli, 25% artır. İndi kim deyə bilər? Hər hansı bir kəmiyyət 25% artırsa, neçə faiz olur deməkdir? 125%. Bəli, 125% olmuş olacaq. Demək, verilənlər elə kodlaşır ki, ötürülməzdən əvvəl. 25% artmış olur. Yəni, neçə faiz olur? 125%. Deyək, əgər failin şəbəkə ilə ötürülmə sürəti V bərabərdir, 1024 kilobit böl saniyə olarsa, failin ötürülməsi üçün 10 saniyə vaxt sərf olunacaqdır. T bərabərdir 10 saniyə. Failin ilkin ölçüsünü özdə nə ilə? Kilobaytla hesablayayım. Yəni, bizdən yaddaşın ilkin variantını soruşur. Özü də kilobaytla soruşur. Dolayısıyla, ötürülməzdən əvvəl elə kodlaşır ki, 25% artır. Bu da onun ötürülmə sürəti və müddətidir. Demək, bizim buradan tapacağımız yaddaş əslində 25% artmış variantı olacaq. Biz onun əvvəlki, yəni 100%-ni tapmalı olacaq. Yaddaşın düsturunu yazıram. Yaddaş bərabərdir. Sürət vurulsun zaman. O da bərabərdir. Sürətimiz 1024 kilobit böl saniyə, 210. Kilobit böl saniyə, 1024-ü 210 yazdım, vurulsun, zamanımız 10 saniyə. Aldığımız cavab kilobitləndir, biz onu kilobayta keçək.
ki cavabı sonunda onsuz da bizden kilobayt nə istəyəcək yəni. Deməli, bərabərdir, bərabərdir. Yazıram. Kilobitdən kilobaytı keçmək üçün neçəyə bölmək lazımdır? 8-ə. 10 vurulsun 2 üstü 10, bölünsün 8. Da burada kilobit yox. Nə yazıram? Kilobayt. İxtisarlara aparaq 8 ilə gedəndə qalacaq 10 vurulsun 2 üstü 7 kilobayt. Elə belə də saxlayıram. Ehtiyac yoxdur vurmaq. Onsuz da biz burada faiz hesablayacağız. Bax, bizim tapdığımız bu yaddaş, bizim tapdığımız yaddaş 25% artmış yaddaş idi. Çünki ötürülməzdən əvvəl elə kodlaşıb ki 25% artıb. Bu da onun ötürülmə sürəti və müddətidir. Demək, bizim tapdığımız 10 vurulsun 2 üstü 7 kilobayt neçə faizdir? 125%-dir. Bizdən isə məsələdə ilkin yaddaşının, ilkin ölçüsünün, yəni 100%-ini soruşmuş olur. Onda 100% də olacaq. X tənasübünə həll edirik. X bərabərdir 10 vurulsun 2 üstü 7, vurulsun 100%, bölünsün 125%. Ben burada yazmışamsa burada da yaz. Ve burada 100 ile 125 ixtisar aparsaq 25'ə, burada qalar 4, burada qalar 5. Bu 5 ile bu 10'a aparsam burada qalar 2. Onda yerde ne qalır? 2 vurulsun 2 üstü 7, vurulsun 4, yəni 2 üstü 2 kilobayt. Başka sözü desek, 2 üstü 7, 8, bu da deməli, 10, 2 üstü 10 kilobayt. Yəni cevabımız 1024 kilobayt olmuş olacaq. Sualı olan varsa desin, yoxdursa skrin eləyin, evde digər məsələlər işləyəndə sizə kömək olsun. Bir də istəyərdim sizlərlə baxaq. Bu da orada faiz məsələsi var. Buranda baxarsınız. Bir də istəyərdim baxaq sizlərlə 81-ci suala. 81-ci suala baxaq. Deməli, kafedra işçiləri haqqında ümumi məlumat Unicode ilə kodlaşdırılmışdır. Unicode'un altında məsələ demişəm. Gördünsə xəttdəki düstur düzgün seçmək olsun. Məlumat 256 səhifədən. Demək Unicode'da kodlaşdırılıb. Məlumat 256 səhifədən ibarətdir. Hər səhifədə 128 sətir. S bərabərdir 128. Hər sətirdə 16 simvol. S bərabərdir 16. Olduğunu nəzərə alaraq, həmin faiz şəbəkədə 8192 kilobit böl saniyə sürətlə D bərabərdir 8192 kilobit böl saniyə sürətlə nə qədər vaxta göndərilər? T bərabərdir sual. Məlum məsələdir ki, bizdə SSS verilibsə, demək biz buradan yaddaş tapmalıyıq. Yaddaşın bizdə Unicode-da olan düsturu belədir. Yaddaş bərabərdir. Unicode deyirəmsə S vurulsun, S vurulsun, S vurulsun 2. Yaddaşın sürət zamanla olan düsturu isə belədir. Yaddaş bərabərdir V vurulsun T. Biz burada S var, S var, S var. Yaddaşı tapacağıq. Apar qoyacaq burada yerinə. Sürət var, oradan nəyi? Zamanı tapacaq. Əvvəlcə gəlin yaddaşı hesablayaq. Burada hesablayıram. Yaddaş bərabərdir S, yəni 256, 208. Vurulsun S, 207. Vurulsun S, 206, yəni 16. Bir də Unicode dediyinə görə bu iki yaddan çıxmasın. Mütləq şəkildə ikiyə də vurmaq lazımdır. Və burada aldığımız cavab olacaq. Byte-la 208, 207, 215, 200, hə, bunu deyirsən səhv yazmışam, elə mi? 216, 204-dür də. Bəli, bu da 201. Demək 8, 7, 15, 19, bu da 220, hə? 220 bayt. Biz cavabı baytla aldıq. Kitab məsələsində biz demişik də cavab baytla alınır. Fikir verirəm ki, məsələdə kilobitdir. Elə bunu bu başdan bitə keçək ki, orada sonra kilobitlə də hesablayanda rahat olsun. Baytdan bitə keçmək üçün, yəni keçməyə də bilərsin. İstəyirsən kilobayta keçək, orada kilobitlə kilobaytdan keçdirilir. Bu tam sənin, yəni necə deyək, sənə necə rahatsa elə eləyə bilərsən. Əsas odur ki, eyni vahidlər gətirməyə bacarasın. İndi mən məsələn bitə keçirəm. 2 üstü 20 baytı bitə keçsək, vururuq 2 üstü 20, vurulsun 2 üstü 3 bit, yəni 2 üstü 23 bitə bərabər olmuş olacaq. O bizim yaddaşımız. Aparıb qoyuram bu düsturda yerini.
Yaddaşımız oldu 2 üstü 23 bit. Bərabərdir. Sürət var bizdə. Sürət neçə idi? 8192 kilobit böl saniyə. Vurulsun T. Məhsul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölmək lazımdır. T bərabərdir. 8192 özü 2 üstü 13 deməkdir. Kilobitdən də bitə keçək. Yəni 2 üstü 10 bit. Məlum məsələ burada saniyələr getdi. Bölünsün, daha doğrusu saniyə biz tapırıq. Bit böl saniyə yazdım. Bölünsün, deməli 2 üstü 23 bizə dəqiqə mən düz tapmadım. Bizə dəqiqə baxaq. Deməli məhsul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölmək lazımdır. Hasilimiz 2 üstü 23 bit. Diqqətli olaq. Məlum vuruğumuz 8192 kilobit bölü saniyədir. Deməli, onda. 8192 2 üstü 13 deməkdir. Kilobitdən də bitə keçsəm 2 üstü 10-a vuracam. Və bit bölünsün saniyə. Bitlər gedəcək məlum məsələ saniyə ilə tapacaq cavabı. 13, bu da 10. 23, bundan ixtisar getsə qalacaq 1 saniyə. Demək, bizim doğru cavabımız burada 1 saniyədir. Sual olan varsa